Uşaqları iflicədən yeni virus yayılır. Amerika Birləşmiş Ştatında içməli su mənfəzlərində enterovirus hissəciklərinin sayında artım müşahidə olunur. İçməli sulara nəzarət təşkilatının direktoru Aleksandriya Boyen bildirib ki, mütəxəssislər uşaqları iflicədən D68 tip enterovirusun sürətli artımını qeydə alıb. Biz bütün ölkə üzrə sularda EV D68 nukleyin turşularının artımını izləyirik. Bunun qarşısını almaq üçün isə gecikirik. Nəticədə bütün dünyada enterovirus xəstələrinin sayı arta bilər. Qeyd edək ki, virusa yoluxma halları əvvəlki ilə nisbətən 6 dəfə çoxdur.